PKK terror qruplaşmasının rəhbərlərindən biri Lokman İsmail İraqın şimalında məhv edilib. Bu barədə TRT Haber məlumat verib. Bildirilib ki, 30 il ərzində PKK, KCK daxilində fəaliyyət göstərən terrorçu Türkiyə Milli Kəşfiyyat Təşkilatının keçirdiyi antiterror əməliyyatı nəticəsində zərərsizləşdirilib. Lokman İsmail 2015-2016-cı illərdə Şırnaqda Türkiyə Təhlükəsizlik Qüvvələrinə qarşı hücumları təşkil edən şəxs olub. Bundan əlavə o 2019-cu ildə Adana'nın Seyhan rayonunda iki avtomobilin partladılması əmrini verib.